Ukrayna prezidenti Vladimir Zelenski Fransalı həmkarı Emmanuel Macronun gələcəkdə müttəfiq qonşularının Ukraynaya göndərilməsinin mümkünlüyü ilə bağlı bəyanatla bağlı BFM TV fikirlərini söyləyib. Ukrayna var olduqca Fransa ordusu Fransa ərazisində qalacaq, ancaq Putin NATO-nun bu və ya digər ölkəsinə müharibə ilə gedərsə, o zaman NATO ölkələri öz əskərlərini, ordularını, döyüş briqadalarını və taborlarını necə və hansı sayda göndərib-göndərməyəcəyinə qərar verəcəklər deyə Ukrayna lideri bildirib. Daha sonra övladlarının Ukraynada ölə biləcəyindən narahat olan valideynlərə müraciət edən Zelenski bildirib ki, övladlarınız Ukraynada ölməyəcək, əgər Rusiya NATO ölkələrinə soxulsa, o zaman sizin övladlarınız hansısa NATO ölkəsinin ərazisini göndərilə bilər. Bu artıq başqa mövzudur. Bu, NATO çərçivəsində müttəfiqlərin qərarı olacaq. Zelenski Ukraynanın xarici hərbiçilərinin cəlb edilməsinə ehtiyac olmadığını, lakin Kiyevə hərbi dəstək verən ölkələrdən əcnəbi təlimçilərin və texniki personalın olmasında maraqlı olacağını açıqlayıb. Xatırladaq ki, Fransa prezidenti Emmanuel Macron sözü gedən məsələdə müttəfiqlər arasında konsensus olmadığını qeyd etsə və gələcəkdə qərb qonşularının Ukraynaya göndərilməsini mümkün hesab edib. Daha sonra Paris açıqlama verib ki, söhbət hərbi əməliyyatlarda əcnəbi hərbiçilərin iştirakından getmir. Macron onu rezonans doğuran sözləri diqqətlə düşündüyünü vurğulayıb.